Salam, hər vaxtınız xeyir. E, bugünkü dərsimiz bir məhsullu tənliklər və məsələlər bölməsindən, e, xətti tənliklər dərsisidir. Birincidə deyilir ki, a parametrin hansı qiymətində tənliyin həlli yoxdur. Tənliyin həllinin olmaması üçün x-ın qarşısında duran a 0-a bərabər olmalıdır. E, çünki e, 0-ı x-a vuranda əliyəcək 0, 0 = 7 ə ifadəsinin mənası yoxdur. Başqa cür desəm, ax = 7-ni x-i tapanda 7-ni a-ya bölərəm. Məxrəcin 0-dan fərqli olanda ifadənin mənası var. Yəni məxrə 0-a bərabər olanda ifadənin mənası yoxdur. Bu şəkildə yazmışam. Və yaxud da heç məxrə 0-a bərabər olmasa belə ax = 7 də bayaq dediyim kimi bərabərliyin bir tərəfi bir ifadə, yəni başqa bir rəqəm, digəri isə başqa bir rəqəm ola bilməz. Çünki bərabərlik ortada olduğuna görə sağ tərəf nədirsə sol tərəfdə onu verməlidir. A-nın yerində sıfır qoysam 0x-a vıranda eləyəcək 0. 0=7 düzgün alınmır. Deməli a 0-dan fərqli olduqda ifadənin mənası var. 0-a bərabər olanda isə ifadənin mənası yoxdur. 3-cü misalda deyilir ki, tənliyi həll edin. Təhliq göründüyünüz göründüyü kimi bu şəkildədir. Deməli x-ləri bir tərəfə yığaram, rəqəmləri bir tərəfə yığaram. Onda 8/3x çıxılsın 1/5x olacaq. -6 bərabərliyin digər tərəfinə keçirdəndə işarəsi müsbət 6 olaraq dəyişəcək. 8/3x -də ilə -də 1/5x-ın fərqi ortaq məxrəc 40 olduğuna görə 40-ı 5-ə, 8-ə bölərəm. 5, 5-ə bölərəm, 8 və surətlərə növbəylə vursam 15 çıxılsın 8x və bu da eləyər 40-da 7 47x 47x 10-a bərabərdir. X-ı tapanda 10-u 47-yə bölərəm. 10-u 47-yə bölmək 7-də 40-a vurmaq deməkdir. 7-də 400, 7-də 400 düzdür. Kəsrə çevirəndə 57, 57 tam 7-də 1. 5-ci tənlikdə də deyilir ki, tənliyi həll edin. Həməçi qaydayla. Tənliyin mötərizələrinin Dey deməli, mötərizələrin açıb ifadəni sadələşdirirəm. Mötərizənin xarizində olan rəqəm mötərizənin içərisindəki hər bir həddə vurulur. 3x-a vurulur, 3k-ya vurulur, 4x-a vurulur, 4, 4 3-ə vurulur. Fikir verməli məqam mənfi olduğuna görə mütləq dəyərin sərhəsindəki bu mənfi müsbət olacaqdır. 3x-dan 4x-ı çıxanda -x eləyər, -6-nın üstünə 12 gələndə müsbət 6 eləyər, işarələr müxtəlif olanı böyükdən kiçiyi çıxıb böyün işarəsini yazıram. 1 qalar yerində. Daha sonra x - x = 1 - 6 - 5 onda da x müsbət 5-ə bərabər olur. 7-ci sualda deyilir ki, yenə tənliyi həll edin. Burda da mötərizələri vurub ə, açıb E, həll etmək olar. Mütləzən qırağında olan hər bir hədd içərisinə vurub açmağını həll etmək olar. Lakin baxsaq, mütləzən qırağında duran 0.8 və 0.116-nın hər birini 0.116-ya bölə bilərəm. 0.116-nı 0.116-ya böləndə 1 edər. 0.108-i 0.8-i 0.116-ya böləndə isə 5 edər. 5 qalır burada. x üstə gəl 6-nı burdan yazıram. x - 4-ü burdan yazıram. 5 vurursun x topla 30 = x - 4. X-i keçirdəndə 5x-in yanına eləyir. 5x - x, yəni 4x. Mənfi 4-dən də 30-u 30-u çıxanda -34 eləyir. X-i tapanda -34-ü 4-ə bölərəm. Nə der? -8.5. 14-cü sualda deyilir ki, tənliyin kökündən 10 vahid böyük olan ədədi tapaq. Tənliyi həll edək. Bunun üçün 4-ü 5-ə vururam, edər 20. 15-sizə qələ x-in 20-yə bərabər olmağından x-i tapsam 20-dən 15-i çıxaram, edər 5. Tənliyin kökü oldu 5 və bu tənliyin kökündən 10 vahid böyük olan ədəd 15 edər. 16-cı misalda deyilir tənliyi həll edin. Ə parça 2 fəaliyyətin kvadratı fərqi düsturudur. Onda 1-ci ilə 2-cinin əvvəlcə fərqi, daha sonra 1-ci ilə 2-cinin cəmi bərabərdir 96-ya. İsləq gedər 4x-lar, qalar -3 - 3 - 6 və burdan da -3-lə müsbət 3 isləq gedər, bu da qalar 0 + 8x = 96-ya. -6-nın 8x-a hasil edər -48x = 96. x-ı da tapanda 96-nın -48-ə nisbətini tapıram. 18-ci sualda deyilir, tənliyi həll edin. Yenə bayaqçı kimi iki ifadənin kvadratları fərqi düsturudur. 2x kvadratı - 1 kvadratı, yəni 4x kvadratı - 1 bu iki mötərizənin həlli olacaq və buradan da 4x vurulacaq. Çıxır, x2, x = 3 olacaq. 4x kvadratı topla 12x = 35. Yenə diqqət elə məlum məqam, burada mənfini mötərizənin içərisini müsbət olaraq açmasıdır. 4x kvadratları islak gedər. 12x bərabərdir 35-nə 1-in cəmi, çünki bir mənfi olur. Digər bərabərliyin digər tərəfinə keçəndə isə işarəsi mütləq dəyişir olur müsbət. Və x-ın da 3 olduğunu aldım. 20-ci sualda deyilir ki, a parametrin hansı qiymətində tənliyin sonsuz sayda həlli var. Misal göstərim. Sonsuz sayda həlli var. Ə diqqət elə məli misallardandır bu misallar. Çünki çox sınağa və ya qəbula düşən tip misaldır. Ona görə əvəzə izah eləyim yolunu, daha sonra bir iki məqam var, onu diqqətinizə çatdıracağam. Deyilir ki, sonsuz sayda həlli var və yaxud da deyə bilər ki, həlli yoxdur. Bu iki tip misalın ikisini də ən yolla həll edirəm. Həqiqətən də E, deməli, Ə, deməli 3-ü 4-ə vurduqda 12a üstə gəlilsin 3x - 4 = 12ax - 4a-ya. Möhtərzələri vurub açandan sonra x-ları bir tərəfə, yığıram yerdə qalanları isə digər tərəfə yığıram. Onda 12ax - 3a 3x bu tərəfdə yazılacaq. -4a isə bərabərliyin sol tərəfinə keçəcəkdir. x-i mötərzə xaricinə çıxarsam 12a + 3 alınır. Əgər dır seçilən tənliyinin sonsuz sayda həlli var. Onda həm x-in əmsalı 0 olmalıdır, həm də sol tərəf 0 olmalıdır. Eyni zamanda 0 olmalıdır ki, bərabərlik doğru olsun. Yəni 0 vurax x = 0 olsun. Və orada x-in qiymətinin mənası yoxdur, nə olur olsun. Yəni istənilən ədəd qoya bilərəm. Çünki istənilən ədədi 0-a vuran da ifadə 0-a bərabər olacaqdır. Həqiqətən 12 - a-nın 12a - 3-ün 0-a bərabər olan qiyməti 4-dür iltə. Eləcə də 16a - 4ə 0 bərabər olan qiyməti 1/4-də ödənilir. Deməli hər ikisi 0-ı 1/4-də aldığına görə a-nın 1/4 qiymətində e, sonsuz sayda həlli olacaqdır. 21-ci sualda deyilir ki, tənliyi həll edin. Kəlin 200 dənə mötərizəsi var. Mən 200 dənə mötərizəni yazmıram, 2 dənə mötərizə yazıram. Çünki cüt sayı da mötərizə verə bilirsə, mən cüt sayda mötərizənin sayı cüt olaraq saxlayıram. Tək sayıda versəydi, tək sayıda saxlayaca idi. Cüt sayıda verdiyinə görə 2 ədəd də, də, də cütdü, 200 də cütdü. Ona görə 2 dənə mötərizə saxlayıram. Və mötərizələri açıram. x - x bu çıxma bunu müsbət edir. x + 8. X-lar islə getdi. x + 8 = 1-ə x = -7-yə. Çünki 1-dən 8-i çıxanda 7 edər. 24-cü sual da deyir ki, A parametrin hansı qiymətində tənlin həlli yoxdur? Bax bayaq dediyim kimi 20 sual və 24-cü sual eyni tip suallardır, lakin birində həlli var deyir, birində isə həlli yoxdur deyir. İndi həll edək. Yenə həm iki qaydanı mötərizəninə sadələşdirirəm. E, vurub açanda x-ları bir tərəfə, a-ları, rəqəmləri bir tərəfə yığıram. Onda olur 12ax + 3x = 7a - 8. 12a topla 3-dən x-mətərizə xərcin çıxarsam 12a topla 3ü 0-a bərabər istəsəm a-nın -4/1 qiymətini alıram. a-nın -4/1 qiymətini bərabərləyin digər tərəfində qoysam yerinə. Eləcə -4/7 - 8. -4/7 - 8-də 0-a bərabər deyil. Bu tərəf 0 olur, bu tərəf isə 0-a bərabər deyil. Elə bir ifadə yoxdur ki, sol tərəf 0 olsun, sağ tərəf isə 0-dan fərqli olsun da bunlar bərabər olsunlar. Ona görə deyirəm ki, bu tənliyin həlli yoxdur. Amma bayaqki misalda 20-ci misalda hər iki tərəfdə sıfır alındığına görə deyirik ki, bunun sonsuz sayda həlli var. Birində 0, digərində başqa rəqəm alınırsa, bu belə ifadələrin tənliyi həlli yoxdur. 27-ci sualda deyilir ki, 27-ci sualda deyilir ki, tənliyin sonsuz sayda həlli olarsa, a və b parametrlərinin cəmini tap və ya dediyim kimi sonsuz sayda həlli varsa həm bu tərəf həm bu tərəf sıfıra bərabər olmalıdır. Deməli a - 2-nin sıfıra bərabər olmaqla a-nı 2 olduğunu aldım. Burda da a var. Burdakı a elə burdakı a ilə eyni həddir. Yəni eyni rəqəmdir. 2-ni aparıb burda yazsam 2b - 3 = 0 da 2b-nin 3-ə bərabər olmaqla b-nin də 1.5 olduğunu alıram. b 1.5, a da 2-dirsə onların cəmi edər 3.5. 29-cu 30 və 30-cu misalda mənim sizə izah etdiyim 20-ci, 24-cü və 27-ci misal tipindədir. Yəni bunların izahını siz özünüz müstəqil olaraq həll etməlisiniz bu günlük bu qədər diqqətiniz üçün çox sağ olun. Bə Bəyəndisə like edib komment yazın. E, hansı bölmənin e, sizinlə paylaşmağımı istəyirsinizsə, komment bölməsində yazın, bildirin. Suallarınız varsa e, yazın. Əgər e, mümkün qədər vaxtım olsa, e, suallarınızı cavablandıracağam. Diqqətinizə görə çox sağ olun.